Vaxtınız xeyir olsun. Biz dəyərli olana dəyər verməyi bacarıq. İstər 44 günlük savaş müddətində, istər ondan sonra qazanılan zəfərdən sonra hakimiyyət səviyyəsində səfərlər və ümumilikdə xalqın mövqeyi onu göstərdi ki, Azərbaycanda bütün xalqların birliyi və dinlərin birliyi mövcuddur. Multikulturalizm mühiti Azərbaycanda nə səviyyədədir? Bəlkə o kənardan daha yaxşı görsənir, amma öz içimizdə də artıq bu dəyərlərin varlığını, bu dəyərlərin mənəvi böyüklüyünü hiss edirik. Bu mövzuda Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənovla söhbətləşəcəyik. Rəvan müəllim, xoş gəlmisiniz. Xoş gəldik. Prezidentin son səfəri Qəbələyə oldu. Orada Nic kəndində iki məbəddə oldu prezident və bu məbədlər təbii ki, əvvəlki görkəmindən yaxşı mənada uzaqdır. Çünki təmir olunublar, çünki belə deyək, nə qədər az saylı xalqlar düzdü o məbədlərə baş çəksə də, Azərbaycanda son dövrlər bir daha, yəni sanki hər belə bir məbədin açılışında yaxud təmirdən sonraki görkəmində biz bir daha şahidi oluruq ki, biz də bu mövzuda çox həssasıq, millət olaraq, xalq olaraq, hakimiyyət olaraq çox həssasıq və elə bu həssaslıq və birlik də bəlkə də qələbənin qazanılmasına böyük rol oynadı. Əlbəttə, təşəkkür edirəm sual üçün. Azərbaycan multikulturalizmi tarixin keçmişindən Azərbaycan xalqının mənəvi sərvəti hesab olunur. Azərbaycan xalqı daim tolerant, daim çox mədəniyyətli, çox konfessiyalı bir cəmiyyət olubdur, bir dövlət olubdur, bir coğrafiya olubdur, mədəniyyətlərin və dinlərin qovuşduğu bir məkan olubdur. Və bu ənənə Ulu Öndər tərəfindən 90-cı illərdə ikinci dəfə hakimiyyətə qayıdanda siyasi müstəviyə qaldırıldı. Və sonradan Cənab Prezident tərəfindən Azərbaycan multikulturalizm modeli qlobal səviyyədə təbliğ olunmağa başladı və yeni çağırışlar formatında göstərildi ki, həqiqətən də necə ki, Xarı Bülbül Musiqi Festivalının açılışında Prezident vurguladı ki, biz bir daha mesaj göndərmək istəyirik ki, dünya dövlətlərinin çox mədəniyyətli və çox konfessiyalı cəmiyyətlərin mövcudluğundan kənar inkişafı mümkün deyil. Bir daha onu göstərir ki, həqiqətən də Azərbaycan multikulturalizm modeli uğurlu bir modeldir və bugünləri dünya dövlətləri bu modeli öyrənirlər, əsas götürə bilirlər. O ki, qaldı Azərbaycan nadir ölkələrdəndir ki, öz ərazisində olan bütün mədəniyyətlərin irsinə dərin hörmətlə yanaşır, bütün inancların və dinlərin məbədlərini dövlət hesabına təmir olunur və yeniləri tikilir. Bu, onu göstərir ki, Azərbaycan çox mədəniyyətli və çox konfessiyalı bir cəmiyyət olmasından qorxmur. Əksinə, bunu özünə bir mənəvi sərvət kimi görür. Bilirsiniz ki, Vətən müharibəsində də Azərbaycana qarşı daima bu istiqamətdə qarşı çağırışlar olmuşdu ki, Azərbaycanda yaşayan xalqlar bu müharibəyə qoşulmasınlar. Azərbaycandakı indi də müharibədən sonra da hətta çağırışlar var ki, Qarabağdakı xristianlıq irsi təhlükə altındadır və s. və s. Bunun heç bir Azərbaycan öz addımları ilə, Cənab Prezident öz addımları ilə, öz səfərlərindəki bütün çıxışları ilə göstərir ki, bu iddiaların heç bir əsası yoxdur. Azərbaycanda necə ki, müsəlman məscidlərinə dərin ehtiram var, o cür də xristian məbədlərinə və yahudi sinagoglarına da eyni bərabər şəkildə münasibət göstərilir. Məhz Qəbələdəki iki kilsənin də Cənab Prezident ziyarət edərkən bilirsiniz ki, 2006-cı ildə də Cotari kilsəsi Heydər Əliyev fondu tərəfindən təmir bərpa olunmuşdur, restorasiya olunmuşdur. İndi də Müqəddəs Yelisey adına Məryəm ana kilsəsi keçən ilin noyabr ayında icmanın ixtiyarına, inanclı insanların ixtiyarına verildi və bərpası həqiqətən də yüksək zövq və memarlıq üslubunu qoruyaraq həyata keçirilirdi. Bu da hətta qədim Alban irsinin belə qorunub saxlanılmasının vacibliyi, bu məsələnin həqiqətən də bilirsiniz ki, Azərbaycanın xristianlıq irsi uzun müddət saxtalaşdırılmağa cəhd göstərilibdir və bu irsin erməniləşdirilməsi üstündə çox böyük işlər görülübdir. Amma buna baxmayaraq bu baş tutmadı və bu Alban irsi bugünləri yaşayır və bu kilsələr, Alban məbədləri öz əsas sahiblərinə geri qaytarılıbdır. Bu həm də tarixi bir ədalətin bərpası idi öz növbəsində. Biz eyni vəziyyəti Xocavənddə, Tuğda daha dəqiqəcən gördük. Özüm də Alban məbədində orada olduğum müddətdə sırf yəni məbədə xas cəhətlərin, xüsusiyyətlərin erməniləşdirilməsi və yumuşaq şəkildə əslində o keçid edərək, çünki
məlumatsız bir insan ora daxil olsa, baxsa, ya hiss etməz o fərqli tikiliş üslubunu, bazilikanı və s. Amma nə yaxşı ki, yəni biz o torpaqları azad etdik və o kilisələri də əvvəlki tarixi vəziyyətinə qaytarırıq hal-hazırda. Çünki yəni nə qədər erməniləşdirilsə də bu tarixdir. Mümkün deyil ki, bunu yəni ola bilər yeni nəsli aldatmaq mümkün də hardasa, amma bizim tarixçilərimiz var, memarlarımız var, onlar qiymətləndirdi yerində vəziyyəti və hal-hazırda o yerlərdəki erməni izləri də belə deyir, qaşınır. Bu Xocavəndin Tux kəndindəki məbəddə mən də orada oldum bu yaxınlarda. Bu saxtalaşdırma işi də onlar tərəfindən çox primitiv formada aparılıbdır. Orada əlavələr aydın şəkildə görünür ki, bunlar sonradan əlavə olunubdur. Və Alban kilisələri memarlıq, Alban xaçının özü də memarlıq üslubuna görə Qriqoryan kilisələrindən qəti şəkildə fərqlənirlər. Və əlbəttə düz deyirsiniz, işğaldan azad olunmuş ərazilərimizdə bilirsiniz, Alban kilisələrinin müstəqilliyi, yəni avtokefallığı 1836-cı ildə ləğv olunmuşdu və bundan sonra Qriqoryanlaşdırma siyasəti daha intensiv həyata keçirilmişdi. Amma Albaniyanın, məhz Alban kilisələrinin daşıyıcıları olan udilər həmişə öz ibadətlərini, inanclarını, adət-ənənələrini, dillərini qoruyub saxlaya bilmişdilər. Hətta Sovet hakimiyyətinin o dinə qarşı kəskin mövqeyi olanda belə onlar asimilasiya məruz qalmadılar, öz inanclarını itirmədilər, öz ənənələrini qorudular və müstəqillikdən sonra Azərbaycan dövlətinin siyasəti elə oldu ki, imkan yarandı ki, həmin kilsənin ənənələri və həmin udilərin məişət adət ənənələri, dilləri yenidən cücərməyə, yetişməyə başladı və bugün nə bu Azərbaycan multikulturalizminin ən mühüm komponentlərindən biridir. İşğaldan azad olunmuş ərazilərimizdə olan kilsələrimiz də məbədlərimiz, manastırlarımız, yəni Alban ənənəsi, Alban məbədləri yenidən bərpa olunacaqdır, yenidən öz sahiblərinə qaytarılacaqdır. Bu zamana qədər bilirsiniz ki, Udi icması artıq Laçında, Ağoğlanda da olublar, Kəlbəcərdə, Gəncəsarda da olublar və digər məbədlərdə dəfələrlə ibadət səfərləri həyata keçiriblər. Bu özü artıq bir mesajdır ki, bəli, tarixi ədalət bərpa olunur. Saxtalaşdırmaq nə qədər çalışılsa da mümkün olmur. Çünki tarix özü özlüyündə bu daşlar danışır ki, bunlar neçənci əsrə aiddir və həmin dövrlərdə ermənilərin burada izi tozu belə olmayıbdır. Bir məsələni mən xatırlatmaq istəyirəm. Yadınızdasa, təbii ki, yadınızda, sadəcə mən xatırlatacağım. Prezidentin İtaliyaya səfəri, oradakı katakombaların bərpasında istər o dini mərkəzlərə öz tövbəmizi verdik. O bərpası ilə bağlı Heydəri fondu çox fəal oldu və o dövrdə bəlkə də müəyyən insanlar bunun həm də gələcəyi hesablanmış böyük bir siyasi addım olduğunun fərqində deyildir. Amma zamanla göstərdi ki, məhz bu növrələr, məhz bu toxumlar gələcəkdəki İtaliya-Azərbaycan dostluğuna, tərəfdaşlığına və həmrəyliyinə gətirib çıxartdı. Biz bunu müharibə dövründə gördük. Yəni, əslində, multikulturalizm mənəvi dəyər olduğu qədər həm də böyük bir siyasi zəkadır yəni. Doğrudur. Yəni, multikulturalizm elə bir anlayışdır ki, bu yalnızca ölkə daxilindəki, bir dövlət daxilindəki xalqların birliyi ilə yekunlaşmır. Eyni zamanda xarici siyasətdə də, qlobal miqyasda da çox böyük, yəni qlobal sülhə tövbə verəcək anlayışdır, platformadır. Və bu platformanı cənab prezident kifayət qədər uzaq görənliklə vaxtında qlobal miqyasa qaldırdı. Bakı şəhəri, bilirsiniz, humanitar məsələlərin müzakirə olunduğu bir şəhərə çevrildi. Azərbaycan multikulturalizm modeli dünyada bu model qəbul olundu və Azərbaycan multikulturalizmin ünvanlarından birinə çevrildi. Biz dəfələrlə xarici ölkələrdə tədbirlər keçirərkən artıq bizi öncələr necə tanıyırdılar? Təbii resursları ilə tanınan ölkə olmuşuq, keçmiş Sovet ölkəsi və s. Ancaq bugünlər Azərbaycan dünyada öz multikulturalizm vizit kartı ilə də tanınan bir ölkəyə çevrilibdir. Ulu Öndərin adını daşıyan fondun məhz dünyanın geniş coğrafiyasında mənəvi irslərə bu qədər hörmət, ehtiramla yanaşması və bu bərpa işlərini həyata keçirməsi yalnızca İtaliyada yox, digər geniş coğrafiyada onu göstərirdi ki, Azərbaycan xalqının tolerantlığının, Azərbaycan xalqının multikulturalizm ənənələrinin bir yansıması idi. Əgər biz elan edirik ki, dövlət səviyyəsində multikulturalizm siyasəti həyata keçiririk və cənab prezident bununla bağlı yeni çağırışlar eləyir, Heydər Əliyev fondu bunun praktik nümunəsini göstərir. Bütün dünyada məbədlərin
kilisələrin, məscidlərin, sinagogların bərpası ilə və bu Azərbaycan xalqına məxsus olmayan irsdə ola bilər. Mədəniyyət bütün bəşəri, elə mədəni nümunələr var ki, onlar bəşəri xarakterlidir və onlar bütün bəşəriyyətə aiddir. Və Azərbaycan cəmiyyətinin və Azərbaycan xalqının mənəviyyatı ondan ibarətdir ki, heç bir mədəni irs, heç bir mənəvi irs dağıdılmamalı, terora məruz qalmamalı, vandalizmə məruz qalmamalıdır. Məhz bu addımlar, bu nümunələr onun bariz göstəricisi idi ki, bizim heç bir mədəniyyətlə, heç bir dinlə, heç bir xalqla heç vaxt işimiz olmayıbdır. Bunun bariz nümunəsini biz Bakıdakı erməni kilsəsinin də qorunub saxlanmasında göstərdik. Çünki biz dəfələrlə Cənab Prezident müharibə dövründə də sadə erməni xalqına da çağırışlar etdi ki, siz Azərbaycan vətəndaşlığını qəbul edərək Qarabağda da yaşaya bilərsiniz, amma bu birgə yaşayış modeli necə ki dünyanın müxtəlif yerlərində var, necə ki Azərbaycanın özündə var bu günləri və bu reallıqdır. Azərbaycan heç vaxt bu kini saxlamaq niyyətində deyil. Bizim mübarizəmiz torpaq mübarizəsi idi, ədalətsizliyə qarşı mübarizə idi, işğala qarşı mübarizə idi, öz mədəni irsimizin bərpa olunmasına istiqamətlənmiş bir mübarizə idi və bu şükürlər olsun ki, bugünləri biz bu hadisələrin canlı şahidiyik. Bir tərəfdən multikultural Azərbaycan və bu istiqamətdə inkişaf edən Azərbaycan, digər tərəfdə nasizmi təbliğ edən hakimiyyət, yəni qarşımıza deyən, biz bu təklifi etdik vətəndaşlıq məsələsində bağlı və tarih belə gətirib ki, coğrafi anlamda qonşuyuq və bu belə də olacaq. Nasizm ideyaları və multikulturalizm bir-birinin tam əleyhinə, əksinə olan bir şeylərdir. Təbii ki, dünyada artıq nasist kiməsə deyəndə hər kəs buna belə deyək, keçmişdən qalma mənfi bir belə deyək, ideologiya kimi baxır və biz də elə baxırıq. Mümkün olacaq mı bunları zamanla multikultural dəyərləri öyrətməyə? Doğru vurğuluyorsunuz, yaxşı vurğuluyorsunuz ki, zamanla nə baş verəcək, bunu hamımız şahidi olacaq. Əlbəttə, Ermənistan monoetnik və monokonfesional bir ölkədir. Müharibənin gedişində bir şahid olduq ki, erməni din xadimləri müharibəyə çağırışlar eləyir, əllərində silah şəkillər çəkdirirlər, insanları öldürməyə səsləyirlər. Bu, hansı dinin nümayəndəsi olur olsun, belə bir çağırışlar edən kilsədən və siyasiləşmiş bir kilsədən söhbət gedir və həmişə də bu belə olubdur, Qriqoryan kilsəsi. Monoetnik bir cəmiyyətdən nə qədər tolerant olmağı gözləmək olar, biraz skeptik yanaşmaqda fayda var, amma tarix uzun bir zaman oxudur və bunun başqa bir çarəsi də yoxdur. Birgə yaşayış modeli olmadan bu insanların ağır faciələrdə yaşamasına gətirib çıxara bilər. Əlbəttə, tarixi reallıq, tarix ədalət bərpa olundu və bundan sonra bunun geri dönüşü yoxdur. Erməni tərəfi də bunu qəbul etməli və sülh şəraitində əgər Azərbaycanla birgə bu coğrafiyada yaşamaq istəyirsə, inkişaf etmək istəyirsə, öz sosial rifahını qaldırmaq istəyirsə, əməkdaşlıq və tarixi həqiqəti qəbul etməkdən başqa çarə yoxdur. Bunu hansı zaman kəsində qəbul edəcəklər, bu onların öz problemidir əlbəttə ki. Ancaq əvvəl-axır yeganə çıxış yolu bundan ibarətdir. Multikultural dəyərlər eyni zamanda qaynayıb qarışma tələb edən əslində bir məsələdir. Çünki özdə Bakının mərkəz kimi çıxış etməsi, başqa xalqların inteqrasiyası Azərbaycana heç bir problemsiz. Hal-hazırda mövcud pandemiya şəraitində məlum məsələ ki, bu məhdudlaşdırılıb, bütün dünyada belədir və bu inteqrasiya özü ən zəruri hallarda baş verir. Bu yəni ki, müəyyən çətinlər yaradır. Tədbirlər baxımından yaradır, amma hisslər baxımından yaratmır. Bizi bir-birimizə bağlayan dəyərlər tədbirlər deyil idi. Yəni, bu bir reallıq idi ki, biz Yahudi bayramlarını da bir yerdə keçirirdik, Xristiyan bayramlarını, Pasxanı da bir yerdə keçirirdik, Ramazanı da bir yerdə həmişə qeyd edirdik. İndi texnikanın gücündən istifadə edərək bir-birlərimizlə dialog, ünsiyyət qururuq, çalışırıq ki, əlbəttə ki, pandemiyanın yayılmasının qarşısını ala. Amma buna baxmayaraq görürsünüz ki, ölkədə multikulturalizmlə bağlı tendensiya ənənə qətiyyən səngimir, əksinə daha da güclənir. Bu, vətən müharibəsində də ən yüksək səviyyədə idi. Bu, ondan sonra keçirilən bütün tədbirlərdə Qarabağın ilk mədəni tədbiri olan Xarı Bülbül Festivalında məhz multikulturalizm mövzusuna, Azərbaycan yaşayan xalqların mədəniyyətinin Qarabağa qayıtması mövzusuna əsr olunması, daha sonra Cənab Prezidentin ondan sonraki səfərinin də bu mövzuda özünü
özünün vurguladığı ifadeler. Bu onu gösterir ki, bu Azerbaycan'ın artık reallığıdır, Azerbaycan'ın siyasetidir, Azerbaycan'ın dünyaya təqdim etdiyi bir modeldir ve ona göre de bizi pandemiye qətiyen belə qorxutmur, bizi bir-birimdən uzaqlaşdırmır. Əksinə, bəlkə də bir-birimiz üçün daha darıxırıq, bir-birimizi görməyə daha həvəslənirik. Fəhəm müəllim, mən bir şey diqqət çəkmək istəyirəm. Biz həmişə qonaqpərvər xalq olmuşuq və bunu da əsasən də xaricdən gələn qonaqlar bunu həmişə hiss ediblər. Amma sanki biz bu qonaqpərvərliyi multikulturalizm səviyyəsinə qaldırandan sonra Qərb, ümumilikdə Avropa və dünya bunu başa düşməyə başladı. Sanki bu qonaqpərvərliyi bir balaca, belə deyək də, tarixi köklərini qaldırdıq. Əslində, sadə bir insanın sadə hissləri olmadığını izah elədiyik, bunun bir millət olaraq dəyərimiz olduğunu göstərdiyik. Sanki bu qonaqpərvərlik həmişə olub, amma multikulturalizm çərçivəsində onu göstərmək, onlara daha yaxşı başa salmaq oldu bununla. Bəli, yəni ifadə yeni ifadə idi. Bunu bəzən çox adam da hətta deməyə də çətinlik çəkirdi. Dilimizə yatmağı vaxt aldı, bəli. Ancaq bu indi cəmiyyətimizdə uşaqdan böyüyə hər kəsin dilində olan bir ifadədir. Bilirsiniz, nəzəri olaraq multikulturalizm nəzəriyyəsi liberal nəzəriyyəyə dayanır, humanist nəzəriyyədir, insan hüquqlarının təməlini təşkil edir və Qərbdə yaranmış, yeri gəlmişkən bir nəzəriyyə idi və biz bunu yeni bir icad kimi ortaya qoymamışdı. Amma məsələn tətbiqində idi. Yəni, Qərbdə necə reaksiya doğurdu, bizdə necə reaksiya doğurdu, vacib olan məsələ buna baxmaqdır. Qərb dünyasında bu icmalaşmaya səbəb oldusa, Azərbaycan modelində bu milli birliyə səbəb oldu. Niyə görə? Çünki Azərbaycanda buna unikal bir əlavə var. O əlavədə Azərbaycançılıq ideologiyasıdır. Bizi birləşdirən bir dəyər vardır. Burada yaşayan xalqların etnik mənsubiyyətindən asılı olmayaraq, inanclarından asılı olmayaraq, Ulu Öndərin ən yüksək səviyyə qaldırdığı Azərbaycançılıq ideologiyası bizi, milli birliyimizi təmin edən ən mühüm amillərdən biri oldu. Başqa dövlətlərdə niyə uğursuz oldu? Bunun çox böyük təhlilini aparmaq olar, amma əlbəttə milli ideologiyanın olması çox vacib olan məsələlərdən biri idi. Yəni, uğurlu bir sintez oldu. Bəli, bəli. Çünki bilirsiniz, insanları birləşdirən bir dəyər olmalıdır da. Bu torpaqlar hamı üçün müqəddəsdir və bu torpaqlarda hamı şəhid verdi, hamı qazi verdi. Nə üçün oldu? Sadəcə bir daş parçası üçün deyil idi. Bunun üzərində yaşayan bir ruh var idi. Məhz o ruh idi bizi birləşdirən, etnik mənsubiyyətindən asılı olmayaraq. Ulu Öndər Heydər Əliyev uzaq görənliklə Azərbaycan Konstitusiyası 95-ci il Konstitusiyası qəbul olunanda bütün bu məsələləri Konstitusiyada çox geniş şəkildə əks olunmuşdur. Yəni, bərabərlik hüququ, mənsubiyyət hüququ, ana dilindən istifadə hüququ. Eləcə də sahəvi qanunvericilik haqlarımızda da bu Azərbaycanda yaşayan bütün xalqların hüquqlarının təmin olması ilə bağlı vaxtında addımlar atılmışdı. Biz bu günləri beynəlxalq qurumlar qarşısında da bununla bağlı öhdəliklər götürmüşük və icra edirik. Və bu günləri Azərbaycanda kimsə ayrı seçkiliyə məruz qaldı və yaxud da ki, dini inanclarına görə təhqirə məruz qaldı. Bu hadisələrin faktı belə yoxdur. Yəni, bəzən hətta Avropa Şurasında bizim dəfələrlə ünsiyyətimiz olur. 10-13 il ərzində bu istiqamətdə etnik və dini müsnəvidə Azərbaycanda açılmış bir cinayət işi belə yoxdur. Yəni, çünki millətin, xalqın özündə öz-özgə münasibəti heç kəs olmayıbdır. Və bu fikir ögey olmayıbdır. Yəni, burada yaşayan bütün insanların heç ağlına da gəlməyibdir. Yəni, bu xalqın öz mənəvi sərvəti idi. Amma əlbəttə bu mənəvi sərvətin bir hüquqi müstəvisi var idi, bir siyasi müstəvisi var. Təşəkkür edirəm, Rəvan müəllim, minnətdaram. Çox əslində böyük mövzudur bu xalqların, belə deyək, rəngarəngliyi qədər rəngarəng mövzudur. Və nə yaxşı ki, bu barmaqlar, yəni yumruq halında həqiqətən lazım olan anda lap çox, belə deyək, lap sıx olur. Bu həqiqətən sevindirir. Təşəkkür. Təşəkkür edirəm, minnətdaram. Biz əslində iqlim tiplərinin bol olduğu coğrafi ərazidə yaşayırıq, amma bu iqlim tipləri bizim mühitə də rəngarəngliyə təsir edir. Burada çox xalqlı, çox millətli Azərbaycanda İnsanlar yumruq kimi birləşib. Şuşada keçirmiş festivalda, Xarı Bülbül festivalında biz gördük bir Azərbaycan mahnısı, bir digər xalqın mahnısı və bu bərabərlik, bu mizan həmişə qorunub. Qələbə qazananda da, əminəmanlıqda da hər zaman qorunub və biz qonşu olmamışıq, biz elə bir olmuşuq. Reala baxarız.